Bir halk devrim etmeyi isteyende hiç kime bakmır. Misir halkını hiç kim kızıştırmamıştı. Döze bilmedi, durdu ayağa. Bu halk durmak istese, inqilab etmeyi istese, bunu mən sizə deyirəm. Siz heç nə eləyə bilməyəcəksiniz, durub eləyəcək. Hələ istəmir, hələ gözləyir, hələ inanır, hələ ümid eləyir. Bu ümidi boşa sərf etməyin. Bu ümidi Azərbaycan korrupsiyanı dayandırın. Saakaşviliyə deyirlər ki, necə dəyişdin korrupsiyanı ölkədə? Deyir, özüm almadım. Özünü almayacaqsan, cənab prezident. Sizdən başlayacaq hər şey. Bu toplumun yanında olmaq görevimizdir. Çünki uşaqlarımız böyüyür burada. Eyni problemi uşaqlarımıza ötürə bilmərik. Onların çiğinlərində qalır. Mən düşünəndə ki, qızım eyni şeyləri yaşayacaq dəhşətə gəlirəm. Bu cəmiyyəti düzəltməliyik. Və əgər İlham Əliyev, cənab prezident, bu problemləri həll edə bilmirsinizsə, lütfən istifa verin. Bizi daha fazla, daha artıq incitməyin. İstifa verin, normal seçkilər keçirdin, qoy bu ölkədə bacarıqlı insanlar seçkiyə qatılsın. Bəlkə bir layiqli namizəd ortaya çıxar. Bir ölkədə yaşayıb bütün bunları çiynində hiss etmək. Çölə çıxıram, insanların üzündən qayğı yağır, insanlar yorğundur, insanlar artıq dözə bilmirlər. İntiharların sayı gündən günə artır, xəbərlər dayanmaqla deyil ki, hamısından xəbərimiz var. Gənclər hamısı ümitsiz, hamısı üzgün. Niyə belə olmalıdır? Azərbaycan yerini altı da, üstü də sərbətdə. Azərbaycan insanının beyni, heç bir xalqın beynindən geri qalmır. Üstünlə hədəlir. Bu ölkənin polisi yazıq deyilmi? Nə qədər polisi xalqın üstünə göndərmək olar? Utanır, polislərimiz utanır, onları da bu xalqın anaları doğub. Utanırlar, nə qədər insan öz xalqının üstünə gedər, öz ziyalısının üstünə gedər, öz həm vətəninin üstünə gedər. Abır qalmayıb, insanlar utanırlar artıq. Bitirin, yəni bitirin.